Söhbət ocaqdan düşdüsə, gördüyünüz kimi mənim də ocağım yanır. Deluxe kamin şirkətinə dərin təşəkkürümü bildirirəm ki, bax bu cür gözəl bir kamin mənə təqdim elədilər. Bəyəndiyim idi, seçdiyim idi. Çünki gördüyünüz kimi nəinki istiliyi verir, hətta onun özəlliyi ilə bir səsi var ki, odunların səsi, idarə etməsi gözəldir. Musiqi dinləyə-dinləyə mən həm odunun səsini eşidə bilirəm, həm onun istiliyini duya bilirəm. Evinizdə bu ocağı duymaq istəyirsinizsə, onda Deluxe kamin şirkətinə müraciət edə bilərsiniz.